olsaydım hatta ölüm hoş gelirdi mene. Görüş yeri boş kalardı yine. Hedefi unutsaydım unutardım varlığımı. Tek seni unutsaydım hiç kesi unutmazdım. Hayatımda senden başka sen bir hayal kimi gözümden ittin. Mense hayalımla hayala daldım. Sen bir insan kimi geldin ve gittin. Mense dünya kimi yerimde kaldım. Hayatım o günlere yine kayıttım. Seni tapabilmedim ama yüreğimden silmedim hiçbir zaman adını. Hayatım o günlere yine kayıttım. Seni tapabilmedim ama yüreğimden silmedim hiçbir zaman adını. Eyni laneti her gece pıçıldı erğezber. Sen hayatımda teksen duygular tek məxmər. Sarışın əsmər ünvanlar dolu dəftər. Həyata vurulan cəftə buraxılansa. Əvvəllər elə bilirdim ki kimsə sizə. Bir də anam atam olmayacaq. Bir də ailem olmayacaq. Sonra öğrendim ki bir kardeşim var, bir dayım ve Murat. Sen bana hem dost oldun, hem müellim, hem ben doğma insan. Bundan sonra ailem olacaksın. Ama ben başka cürə fikirləşirdim. Ben fikirləşirdim ki senden her işin ötesinden biz ikimiz bir yerde gelebiliriz. Bu bizi baş tutmaz. Ona göre de bu toy olmayacak. Ana ve ata her ikisi talasemiya taşıyıcılardılarsa, onların dünyaya getirdikleri körpə ağır formalı talasemiya xəstəsi ola bilər. Sen babası. Yo, pisən. Sonra sözün pisən, pis. Başa düşürsən pis nədir? Axı 10 dəqiqə bundan qabaq belə döyülürdün. Ha, 10 dəqiqə bundan qabaq başıma hava gəlmişdi. Başa düşün dəli idim. Sonra sözün var. Sözün var gedə şişim dansa gedə. Bura bax. Getmisinizsə mən də çıxım gedim yatım. Gel yat. Bəcə bir vaqiədə deyim sənə, ha? Gedə əbədi yat. Başa düşün, heç gözünü açma. Ay, nişət. Mən oğlumla danışdım deyə belə əsəbləşdim. Payqatın, mən elə utanmazsam, oğlum da deyir, evinə əlindən alana oğlum da deyir. Az utanmırsan sən, oğul deyirsən ona. Valla, sən yaxşı oğlansan, ey. İncidəm o, incidəm o, evə get, evə get, az evə get. Yəni, demək istəyirəm ki, heç oğlum sənin qədər mənim haqqımda fikirləşir. Az incidəm o, pəcalısın, zəhsdir bu, qutadır başla. Əgər mən bir uşağım olacaqsa, mən o bilməliyəm. Xahiş edirəm Məlusun. Ya yalvarırım sənə, ya mən... Mən istəmirəm ki, mən uşağım varsa, o da mənim taliyim yaşasın. Ya böyülər, hər qələt eləyirlər sonra... Oğların günahı yoxdur, uşaqlar çəkməməlidir onu, yalvarırım sənə. Uşaq mənim nisətinə nə olar?